Azərbaycanın şəxsiyyətinə salam. Ölkə Prezidenti İlham Əliyev və birinci Vitse Prezident Mehriban xanım Əliyevanın Qarabağa səfəri oldu. Və bu səfər ərəfəsində bir sıra məqamlar yerə də üzə çıxdı. Söhbət həm düşməndən azad olunmuş ərazilərdə böyük layihələrin həyata keçirilməsi ilə bağlı bir sıra məqamlar və mənim üçün əslində qalsa ən vacib olan məqamlardan biri logistik planın startının verilməsindən başqa eyni zamanda o istiqamətdə artıq yolların hansı istiqamətdə, necə, hansı şəbəkələrə qoşulmaq şərtinə çəkilməsi ilə bağlı bir sıra məqamlar var idi. Və etiraf eləmək lazımdır ki, məhz Qarabağın dirçəlişi də elə yollardan başlayır. Bilirik, bir, iki yolun çəkilişinə artıq start verilib, bu yollar çəkilir, hətta onlardan istifadə edirik, amma bu hələ ki, başlanğıcın da əvvəlidir. Elə bu istiqamətə danışmaq niyyətim var. Elə ona görə də Real intervyuda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli ilə bu istiqamətdə söhbət eləmək niyyətindəyəm. Anar müəllim, hər vaxtınız xeyir, xoş gəldiniz. Hər vaxtınız xeyirli olsun, xoş gəldiniz. Birinci, hələ sizin üzərinizə iş düşür. Söhbət yollardan gedir və məhz Qarabağ istiqamətində yolların tikintisi çəkilməsi ilə bağlı ilkin olaraq ümumi plandan danışaq. Təşəkkür edirəm. Ümumiyyətlə, Ali Başkomandan Cənab İlham Əliyev də hər dəfə vurğuluyor ki, işğaldan azad edilmiş ərazilərin bərpası ilk növbədə yollardan başlanmalıdır. Çünki yolların bərpası ilə bu, yolların yenidən qurulması ilə bu bərpa mümkündür. Və elə ilk infrastruktur layihəsi olaraq da yol infrastruktur layihəsində başlanıldı. Biz, yəni, ermənilərin kapitulyasiyasından bir həftə, cəmi bir həftə sonra Füzuli-Şuşa Zəfər yolunun, ölkə başçısı yolu Zəfər yolu adlandırdı, Zəfər yolunun təməl qoyma mərasimi keçirildi və ondan sonra da ilkin olaraq işlərə başlanıldı. Həmin bizim Zəfər yolumuz 101 km uzunluğa malikdir. Yəni, ordumuz, Müzəffər Azərbaycan ordusu Şuşamızı işğaldan azad etmək üçün həmin o yolla, cığırla getmişdi və o cığır 2 ay ərzində genişləndirildi ölkə başçısının tapşırığına uyğun olaraq və torpaq əsaslı artıq orada gediş-gəliş təmin oldu və inşallah planlaşdırmışıq ki, orada düzdür, kənarlarda mina təmizləmə, hərbi, partlamaş hərbi sursatlar onların təmizlənməsi işləri həyata keçirilir. Bu işlərin davamı olaraq da biz yolun yenidən qurulmasını aparırıq və sentyabr ayına qədər, avqustun sonuna qədər həmin yolun asfaltlanıb istifadə verilməsi iki hərəkət zolağı ilində nəzərdə tutulur. Ümumilikdə bizim işğaldan azad edilmiş ərazilərimizdə 2700 km yaxın avtomobil yolu var. O cümlədən 100-ə yaxın da körpü həmin avtomobil yolları üzərində və erməni vandalları necə ki bizim yaşayış məntəqələrimizi dağıdıblar, avtomobil yolları da o vəziyyətdədir. Ümumiyyətlə, ölkə başçısının səfərləri zamanı işğaldan azad edilmiş ərazilərə özü də vurğulur dəfələrlə ki, bu yollar bərbad vəziyyətdədir və indiyə qədər də təmir olunmayıb, yenidən qurulmayıb, amma biz bu yolları təmir edəcəyik inşallah. Və bu Zəfər yoluna paralel olaraq da bizim deməli Əhmədbəli Füzuli Şuşa magistral yolumuz inşa olunur. 101 km Zəfər yoludursa bu magistral yolumuz 86 km olacaq inşallah. Tərtib olunmuş layihə uyğun olaraq orada tunellər, körpülər inşa olunmaqla o yol daha qısalır. 86 km olur və bu layihəyə bizim Şuşamızın İsa bulağına dəyə olan yol da daxil edib layihəyə. 2 km uzunluğunda həmin yol təqribən bizim magistral yolun 82-83-cü kilometrliyindən başlanğıcını götürəcək. Laçın Şuşaxan kəndi yolunu tunel vasitəsindən keçməklə İsa bulağına qədər çəkiləcək 2 km uzunluğunda iki hərəkət zolağlı ikinci texniki dərəcə uyğun olaraq. Və digər layihələrimiz də var ki, artıq ölkə başçısı da ötən gün Füzuli və Xocavənd rayonları səfər zamanı artıq yolların təməl qoyma mərasimi keçirildi iki yolun. Onlardan biri Füzuli-Hadrut yoldur və digər isə Hadrut-Cəbrayıl və Şükürbəyli avtomobil yoldur. Qeyd edim ki, Füzuli-Hadrut yolunun uzunluğu 13 kilometrdir. Birinci texniki dərəcə uyğun olaraq inşa olunacaq 4 hərəkət zolağlı. Və ümumiyyətlə o məsələyə diqqət edirik ki, ölkə başçısı xüsusi tapşırıq verib ki, Qarabağımızın gələcək inkişaf perspektivi nəzərə alınmaqla yollar müasir standartlar səviyyəsində beynəlxalq standartlara uyğun olaraq inşa olunmalıdır, çox geniş olmalıdır, rahat olmalıdır. Ona görə də demək olar ki, yolların əksəriyyəti birinci texniki dərəcə uyğun olaraq inşa olunur 4 zolaqla. O cümlədən də Füzuli Hadrut və Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yolda 4 hərəkət zolaqlı olacaq və bu yol, qeyd edeyim ki, Füzuli Hadrut yolu başlanğıcını Zəfər yolundan götürür, bizim Zəfər yolumuzdan götürür və Hadrut qəsəbəsinə qədər, daha doğrusu, deməli, Hadrut Cəbrayıl yoluna birləşərək
Orada ora kimi gedir. 13 kilometr yol üzerinde iki körpünün inşası nəzərdə tutulub. Digər yolumuz, yəni təməli qoyulan yolumuz Hadrut Cəbrayıl şəhərin yaxınlığından keçməklə Şükürbəli kəndində artıq bizim Hacıqabul, Horadiz, Mincivan, Zəngəzur dəhlizi avtomobil yolu var ki, ora birləşir. Ora birləşəcək gələcəkdə inşallah. Orada da yəni o yol boyu 43 kilometr yoldur. 7 körpünün inşası nəzərdə tutulub. O körpülərdən biri sırf o birləşmədə, magistral yola birləşmədə inşa olunacaq və tam müasir şəkildə inşası nəzərdə tutulur. Yəqin ki, yəni qısa müddət ərzində bu layihənin reallaşması baş tutar. Hal-hazırda danışırsınız, mən o yerləri belə pis tanımadığımdan təxmin edirəm hansı istiqamətdə, hansı yollardan söhbət gedir. Hətta tunellərin belə varlığı o mənim üçün artıq bu bir yenilik oldu. Düzdür, Qarabağın içərisində daxil olduqca orada belə dağlıq ərazidir, çətin reliefə malik olan bir ərazidir. Həmin istiqamətlərdə reliefin çətinliyi bir və ikinci, məhz partlamamış sursatlar və minalar. Hansına ki, hələ də bizim işlərimizi hələ də gecikdirir. Amma hər bir halda məhz bu çətinliklər, əsas çətinliklərdir yoxsa hansısa başqa bir təbii, obyektiv problemlər var ki, onlar bizim üçün hansısa bir problem yarada bilər bu yolların çəkilməsində? Yox, bizcə elə hərbi sursatlar da partlamamış və minalardakı biz Zəfər yolunda yol kənarları hal-hazırda təmizlənir ki, bizim ağır texnikalarımız, böyük texnikalar var ki, orada manevr edə bilsinlər yolda, tikinti ərazisində manevr edə bilsinlər. Hal-hazırda bu biraz çətindir. Amma yenə də yəni, tikinti davam edir və planlaşdırdığımız kimi bu ilin sentyabrına qədər o Zəfər yolu istifadəyə veriləcək 101 kilometr. Amma paralel olaraq o çətin reliefə malik olan ərazilərdə Zəfər yolu bilirsiniz özü çox çətin reliefə malik olan ərazilərdən keçir və ona görə uzunluğu bu qədərdir. Üstəgəldə yəni orada sürət baxımından o qədər sürətlə hərəkət etmək mümkün olmayacaq. Deyil. Amma digər yolumuz ki, o deyim ki, o yolun başlanğıcından Füzuli və reliefə mümkün olan əraziyə qədər 6 hərəkət zolağı olacaq. Artıq o Şuşaya qədər hissədə isə 4 hərəkət zolağı olacaq və hal-hazırda geniş miqyaslı orada işlər aparılır. 4 hissə üzrə işlər görülür. Orada ilk 2 hissədə agentliyimizin tabili təşkilatları çalışır. Bir hissədə Füzuli rayonu ərazisində düşən hissədə Azivirt MMC özəl şirkəti olaraq yerli şirkət və 4-cü hissədə Kolin, Türkiyənin Kolin şirkəti. Ümumiyyətlə, ölkə başçısı tapşırıq verib ki, bizə yaxın olan, dost olan ölkələrin şirkətləri cəlb olunsun layihələrə. Bizə də ən yaxın dost ölkə təbii ki, Türkiyədir. İlk növbədə yəni Türkiyə və bundan sonra digər ölkələrin bu layihələri cəlb olunması nəzərdə tutulur. Artıq 10 kilometrdən çox yolda torpaq işləri yekunlaşıb, digər ərazilərdə bu işlər görülür və bu yolun, magistral yolumuzun gələn il ərzində, gələn sonuna qədər yəqin ki, tikintisin tam olaraq yekunlaşdırılacaq və o tunellər vasitəsində, körpülər vasitəsində yol daha rahat olur. Çünki 4 hərəkət zolağı, təsəvvür edin ki, çox geniş bir yoldur və onu aşırım hissələrdən hərəkət etmək mümkün deyil. Ona görə tunellər, körpülər vasitəsində onu rahat şəkildə artıq qısa müddət ərzində və vaxt sərfiyyatı az olaraq qeydim ki, o yoldan istifadə edərək Füzulidən biz Şuşamıza gedib çıxa biləcəyik inşallah. Yəni bu cənub istiqamətindən gələn yoldur Şuşaya, Laçına doğru. Bizim indi hal-hazırda layihələndirmə mərhələsindədir. O dediyim Hacıqabul, Horadiz, Mincivan, Zəngəzur dəhlizi yolunun Horadiz Zəngilan hissəsi var idi ki, o da işğal altında idi. Və orada da 124 kilometr uzunluğunda yeni avtomobil yolu, magistral yolun 6 hərəkət zolaqlı, 1-ci texniki dərəcəli yolun inşası nəzərdə tutulur, layihələndirmə mərhələsindədir. Yəqin ki, yaxın müddət ərzində bu işlər yekunlaşacaq və işlərə layihə təsdiqlənib, işlərə başlanılacaq. Və bu yoldan ayrılan artıq Xudafərin ərazisindən Laçına doğru yeni yolun, daha doğrusu yol var idi orada, həmin yolun bərpası nəzərdə tutulur 66 kilometr uzunluğunda və Xudafərin Laçın yolu və həmin Xudafərin Laçın yolundan Qubadlı şəhərinə də giriş yolunun inşası 17 kilometr uzunluğunda. O da layihələndirmə mərhələsindədir, o da nəzərdə tutulur. Üstəgəl bizim Zəngilan şəhərinə həmin yoldan, qeyd etdiyim magistral yoldan da bir giriş yolunun inşası 18 kilometr uzunluğunda, o da layihələndirmə mərhələsindədir. Yəqin ki, yaxın müddət ərzində o yolların inşasına da start veriləcək. Bu cənub tərəfdən həm Füzuli istiqamətindən Şuşa Laçına doğru yol, həm də ki Xudafərin istiqamətindən Laçına doğru yolun inşası nəzərdə tutulur ki, daha doğrusu Xudafərindən nəzərdə tutulur, amma digər istiqamətdə artıq inşa olunur və şimal istiqamətindən də layihələrimiz var ki,
deməli birisi yani Kəlbəcərə Göygölün Toğanalı kəndindən keçməklə, Murovdağ silsiləsini Ömər aşırımı aşmaqla Kəlbəcər istüstü istiqamətində orada 80 kilometr uzunluğunda yolun inşasına ilkin olarak başlanılıb. Murovdağ silsiləsinə qədər 16 kilometrli Toğanalı kəndindən artıq torpaq işləri aparılıb, yekunlaşdırılıb. O ərazilə də, o yolun da layihələndirilməsi aparılır. Murovdağ silsiləsi biz yəni qış şəraitində orada çətindir. Onu keçmək 3500 metrə qədər hündürlüyü var. Və ona görə də bu nüanslar nəzərə alınaraq həmin ərazidə də dağın yarılaraq tunel vasitəsilə keçməsi nəzərdə tutulur. Hardasa 6 kilometrdən böyük bir tunelin inşası nəzərdə tutulur. Hal-hazırda layihələndirmə mərhələsindədir və bu yolun da yenidən qurulmasına Türkiyə şirkətlərinin cəlb olunması prosesi hal-hazırda danışıqlar aparılır. Yəqin ki, yaxın müddət ərzində də həmin bu şirkətlər cəlb olunmaqla orada geniş miqyaslı işlərə başlanılacaq. Növbəti mərhələdə artıq Kəlbəcərdən Laçına da orada 86 kilometr uzunluğunda bir yoldur. O yolun da yenidən qurulması, yenidən bərpası nəzərdə tutulur. O yolda layihələndirmə mərhələsindədir. Yəqin ki, o yolda da işlərə başlanılar yaxın müddət ərzində. Yəni artıq şimaldan həm də cənubdan bizim o Şuşamıza, Laçına doğru, Xankəndinə doğru yeni yollar inşa olunur. Bu bir növ yeni nəqliyyat dəhlizin yaradılması da əslində. Yəni bu yol vasitəsinə istər şimal istiqamətindən, Gürcüstan istiqamətindən gələn nəqliyyat vasitələri, Rusiya istiqamətindən gələn nəqliyyat vasitələri Qarabağımıza daxil ola biləcək. Həm də ki, cənubdan Türkiyə, İran istiqamətindən strateji gələn, istiqamətimizdir bizim. Bəli, o iki istiqamətdən və nəqliyyat dəhlizi yaranır orada. Bir yeni bir nəqliyyat dəhlizi. Təbii ki, özü bilirsiniz, yəni bu nəqliyyat dəhlizinin yaradılması regionun inkişafı, gələcək inkişafı orada sənayenin, iqtisadiyyatın inkişafına gətirib çıxaracaq inşallah. Mən məhz gözlədiyim bir sualın cavabını nəhayət ki ala bildim. Söhbət məhz Kəlbəcər istiqamətində gedən yolla bağlıdır ki, orada konkret olaraq artıq tunellərin layihələndirilməsi başlanılıb və türk şirkətləri oraya cəlb olunsa. Mən nəzər alsaq ki, hələ Türkiyənin özündə belə kifayət qədər o işlərlə məşğul olublar. Orada tunellər həddən artıq çoxdur. Deməli, bu real görsənir, düzdür. Təbii ki. Murov dağına baxanda real görsənməyə bilərdi tunellərin orada olması. Amma faktlığında qalır. Deməli, məhz həmin istiqamətdə tunel əla. Biz tunellər, üzr istəyirəm, avtomobil tunelləri bizdə düzdür. İndi müəyyən ərazilərdə var, xüsusən Bakı şəhərində, yəni kiçik tunellərdir bu. Yol qovşaqlarında inşa olunan tunellərdir. Amma ki, belə uzun tunellərin, böyük bir tunellərin inşası ilk dəfədir ki, baş durur. Və təcrübəmiz o qədər yoxdur. Ona görə də xarici şirkətlərin, xüsusən Türkiyə şirkətlərinin bu sahədə ixtisaslaşmış şirkətlərin cəlb olunması həm praktiki cəhətdən, həm də ki, bu orada tunellərin inşasının keyfiyyətli olması cəhətdən çox önəmlidir və dedim ki, o tunellərə də sonradan xidmət göstərilməsi praktikası da var ki, düzdür, indi xaricdə ondan daha uzun tunellər var, amma bizdə 6 kilometrdən artıq bir tunelin olması və ona xidmət göstərilməsi də bir təcrübə olacaq bizim üçün inşallah da, yəni bu sınaqdan uğurla çıxacaq. Ən böyük problemdən uğurla çıxmışıq. Çünki həm deməli, Mincivan, Zəngəzur dəhlizi istiqamətində orada da tunellər olmalıdır. Orada da müəyyən ərazilər var ki, indi hal-hazırda düzdür, layihələndirmə aparılır. Həmin ərazidə tunellərin olması, Füzuli, Şuşa yolunda tunellərin olması, üstəgəl Kəlbəcər yolunda Murovdağ silsiləsində tunellərin olması, yəni gələcəkdə bu... Kəlbəcərdən də Laçına yol layihələndirilirsə, orada da dağlar... Heç də belə balaca dağlar deyil, deməli orada da məhz tunel sistemlərində olması mütləq ola bilər. Mən bax indi danışırsam, ümumi təsviri gözümün qabağına gətirirəm və belə təəssürat yaranır ki, məhz artıq Qarabağda logistik bir şəbəkə yaranır. Təbii ki. Bəlkə də elə bir logistik şəbəkədir ki, onu Azərbaycan hansısa bir regionunda görmək bəlkə də çətin olacaq. Digər tərəfdən, bəli, orada yollar çəkilir şəhərlərdə, yavaş-yavaş həyat canlanacaq. Kəndlərin sayı çoxdur. Həmin o kəndlər istiqamətində yollar, burada kənd var, bura yol çəkək, yoxsa ki, burada nə vaxtsa yaşayış olacaq, bura yol çəkək. Bu iki fərqli cəhət var da. Təbii ki. Ümumiyyətlə, qeyd edim ki, işğaldan azad edilmiş rayonun bir-birinə əlaqələndirilməsi üçün yeni avtomobillərin, yolların inşasına ehtiyac vardı ki, artıq bu istiqamət işlərə başlanıldı. İlkin olaraq bu rayonları əlaqələndirmək üçün, o iri yaşayış məntəqələri əlaqələndirmək üçün yollar inşa olunur. Təbii ki, növbəti mərhələdə artıq bu yolların inşası yekunlaşandan sonra o kəndlər var ki, hara ki nəzərdə tutulur,
bizim məcburi köçkünlərin, keçmiş məcburi köçkünlərin qaytarılması. Təbii ki, hansı ərazilərdə ilk növbədə nəzərdə tutulan ərazilər var ki, ora qaytarılacaq, ora qayıdacaq bizim əhali. Təbii ki, ilk növbədə o kəndlərin yollarından başlanılacaq və etap-etap, mərhələ şəklində digər yolları da əhatə edəcək. Yəni, kifayət qədər böyük bir ərazidir əslində. Dediyim kimi, 2700 kilometrə yaxın yoldur ki, bu yolların yəni 90-99% tamamilə sıradan çıxmış köhnə yolları idi. Təsəvvür edin ki, hələ bizim ilk layihə olaraq işğaldan azad edilmiş ərazilərin ilk layihəsi Tərtərdən su qovuşan Talış kəndləri istiqamətində başlanıldı. Hələ oktyabr ayında, oktyabr ayının 3-də səhv etmirəmsə işğaldan azad edildi və dərhal sonra işlərə başlanıldı. Hətta orada müharibə gedə-gedə, yəni döyüş əməliyyatı gedə-gedə bu işlər görülürdü və qısa müddət ərzində, dekabrın 20-sinə kimi orada asfaltlanaraq yol istifadə verildi və o yolun ilkin görüntülərini biz gördük. Yəni yol yox idi ümumiyyətlə. Tamamilə otlar, ot çıxmışdı, nə bilim, sıradan çıxmışdı, yox idi. Yəni bəzi yerlərdə cığır kimi qalmışdı. Tamamilə bərpa olundu, indi artıq rahat şəkildə getmək olur və bu il biz planlaşdırmışıq, həmin Talışdan artıq Tapqaraqoyunlu kəndinə, Göranboyun Tapqaraqoyunlu kəndini keçməklə Naftalan şəhərinə doğru yeni yolun yaradılması, inşası ki, həm Tərtər istiqamətindən daxil olmaq mümkün olsun, həm də alternativ olaraq Naftalan şəhər istiqamətindən bu istiqamətdən daxil olmaq olsun həmin strateji nöqtəyə nəzərdə çox maraqlı işlər gedir. Çünki hər dəfə rayonların adını deyəcəm, mən baxıram ki, hər bir rayonda neçə giriş çıxış olacaq. Minimum 2, hər rayon artıq minimum 2 istiqamətdən yolla təmin olunur. Bu çox böyük bir işdir. 2700 kilometr dediniz, ümumi yolların uzunluğu məhz. Bunu fərqə qoyanda Qazaxa, Bakıdan Qazaxa 5 dəfə gedib gəlmək. Haradansa 5 dəfə gedib gəlməliyik ki, bu qədər yol məhz Qarabağda çəkilməlidir. Bəli, bəli. Işte, və bir yolda yaddan çıxın, yolkə başlayındı, dünən səfər zamanı onu xüsusi vurğuladı, Bərdə Ağdam yolu. Bilirsin, yəni əvvəl biz Bərdə Ağdam Xankəndi yolundan istifadə edərək Şuşaya daxil ola bilirdik. Hal-hazırda indi məlum səbəblərdən o yoldan istifadə edə bilmir, amma artıq ilkin mərhələsi layihələndirmədədir. Ağdama qədər, inşallah növbəti mərhələdə də Ağdamdan da Xankəndimizə qədər hələ o da var planda. İnşallah. Mən minnətdaram ana mənim. Çox sağ olun. Çox belə xoş, həqiqətən də ürək açan xəbərlər idi ki, onları almaq istəyirdim sizdən. Uğurlar. Təşəkkür edirəm. Çətin də olsa amma əla işdir. Çox sağ olun. Sağ olun. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli ilə real intervyuda idi. Məhz Anar müəllimin dediyi bu məqamlardan belə başa düşmək olur ki, həqiqətən də bizi qarşıda çox maraqlı və böyük işlər gözləyir. Layihələr həqiqətən də böyükdür və bu layihələrin, bu yolların çəkilməsi bir daha onu göstərir ki, Qarabağın hər kvadrat metri bizimdir və bizim də olacaq. Kimsə bu məqamda hansısa bir məna axtarmaq istəyirsə, hansısa bir məqamdan narazıdırsa qətiyyən elə deyil. Əgər yollar çəkilirsə, deməli Qarabağın hər kvadrat metri bizimdir. Salamat qalın, əsas odur.